Hər uşaqlar, gəlin bir də həyatımıza salam ərəb dəyərin Azərbaycanda hakimiyyəti dövründə. Ən ədalətli vergi? Əli! Əli! Hansı dövrdədir? İlk xəlifə. Xəlifə. Əməllərin dövründə neçənci ildə siyah yalan aparılır? 75. Nə zaman ki siyah yalan aparılmağa bilin ki vergilər artırılır. Ən qəddar vergi siyasəti Abbasilərin dövründə aparılırdı. Üçüncü qeyd edirik, Abbasilər, Abbasilər. Bunun dövründə vergini verə bilməyən ailənin övladları qula çevrilirdi. Yadda saxladı? Qula çevrilməsi. Deməli, ən ədalətli vergi siyasəti? Həlifə, həlifə dövründə idi. Siyahyalma hansı sualən dövründə həlifə dövründə? Bəs yaxşı, vergini verə bilməyənlərin övladları nə zaman qula çevrilir? Abbasilərin dövründə. Yadınızda qaldı mı bunlar? Bəli. Qəşəng, əla.